Vaxtınız xeyir olsun. Belə ağ samovarlarımız gəlib. Gəl gəl bunu al. Suyu boşaltmamışsan. Özün üçün nəsin al. Yox, gör bir dəfə də uydurma. 2 dənə aldı. Bir dənə. Mənə 2 dənə aldı, özün üçün nəsin aldı. Belə 40 litrli qədimi samovarımız var. Tula qulaq, sallama qop. Ayağı maraqlı modeldir. 5-7 litrlər hər çeşiddə varımızdır. Sonra balaca samovarlarımız. Belə bir 3 ayaq. Medallı samovar istəyən baxın, bizlərə müraciət edə bilər. Hər çeşiddə varımızdır. Döymə samovar. Üstü bəzəkli olanlar dəsti 700 manat. Bax, bunların dəsti 700 manat. İsmailov, çox sağ olun. Bax, belə bir toyuq samovar var. Biz buna xoruz samovar deyir var. Sonra lampaların, çıraqların qiymətini deyəcəm. Sonra balaca litrlər, bax bunlar hər çeşiddə var. Samovarlarımız 600 qramdan ta 40 litrə kimi var. Çıraqlarımız da ki, bax bunlardır. Çıraqlarımız bunlardır. Hətta belə bir çırağımız da var. Bax, bu 25 manatdır. Bu çıraq 50 manatdır, 50 manatdır, 50 manatdır. 35 manatdır. Bu neçədir? 45 manatdır, 45 manatdır, 65 manatdır. Döymə samovar. Döymə samovarların altına padnos qoymuşam. Latundan maşadır. Baxın budur. İstəsəniz yanına Hind çaniki də qoymaq olur. Hind çaniki də belə qoymaq olur. Bax, bu Hind çanikidir. Bu da döymə. Bax, belə bir şey də qoymaq olur. Görürsünüz. Bu da döymədir. Sonra, nə bilim, çeşidli, artırmaq olardı. Yanına hər şeylə artırmaq olar. İnşallah ki, tək samovarın özü 1200-də dəstləşdirməsi ətraflı məlumatı WhatsApp nömrəmizə yazın. Köz samovarla. Köz samovarla nəyi soruşursunuz bilmədim. Ha? Meyvəli. Hər biri köz samovardır. Elektrik də var, qaz da var, köz də var. Hər şey var inşallah ki. Hər forma var. Yumurta samovar var, palma samovar var. Bax, belə bir ucuzlu samovar. Apar işlət, zəmanət də veririk. 1,2 litrlik. 1,2 litrlik. Qiyməti də ki, 55 manat. 1 litri, 9 qram 50 manat. Balaca samovarlar neçədir odla. Qiymətləri izah elədim. Balaca samovarlar. Hər birini izah elədim. Belə yumurta samovar var. Yumurta samovar 120 manat. Ətraflı qiymətləri WhatsApp nömrəmizə izah eləyirik. Hind çanişlərdir, Hind qəndqablardır, sonra nə bilim bir neçə çeşidlər kofe üçün var. Bizdə latundan misdir, bunlar latundan olan da gələcək. Var idi, satıldı, gələcək inşallah ki. Qəndqablar çeşidlərimiz var, yenə də çeşidlərimiz bol inşallah Hind latun əşyalarımız gələcək. Kredit yoxdur, biz ancaq nağdıdır. Bura Sədərək Ticarət Mərkəzi, Şiniyyət Bazarı. 14-cü sıra 20 nömrəli mağaza. Sonra latundan kül qabıdır, nə bilim, belə bir tısbağadır, belə bir kül qabıdır. Bax bu kül qabıdır, dəvədir, kül qabıdır. Şir, sonra nə bilim, flamingo, quşlar cürbəcür var. 5 litr sadə samovar 170 manatdan başlayır. Zəng gələndə. ...5 litr 170 manatdan başlayır. Bax. Dönməz İsmailov da yəqin. Göstərdiyin samovar toklandı ya kömürlə. Göstərdiyim hansı samovar deyirsiniz? Neçə litr deyirsiniz? Bir dənə zəhmət olmasa deyin. Bilmədim axı. 3 ayaq samovar. Bunlar 5 litri, 7 litri, 170-200 manat başlayır yüz yuxarıya. Közləndir, közlə. Onlar 50 manatlıq olanlar közləndir. 50 manat, 55 manata. Bax, bunlar 55-dir. 1,2-dir. Bu 50-dir, 600 qramdır. Sonra bir də 1 litrdir, 9 qram nədir? O da 50 manat. Salam, 3 litr samovar qapaqları nazik olur. Tam başa düşmədim. Samovar nədir? Qapaqlar standart olur. Aleyküm salam. 7 litr samovar 200 manat. Bax bu da 7 litr samovardır. İndi qapaqlar bağlıyor. 200 manat. Aleyküm salam. Abbas Əbəlfəz. Sədrək Ticarət Mərkəzi, Şiniyyət Bazarı. 14-cü sıra mağaza yeri. Bizə təşəkkür eləyirik. Aleyküm salam. Onlar Abbasov. Sağ olun, yaxşı olasınız. Şükür. Deməli, Roma Dragon 7 litr 200 manat, 5 litr 170 manat. Leyla İsayeva, salam. Ən balaca 7 olur, yox, ən balaca 600 qramlıq da var, 800 qram, 800 qramlıq da var, hər çeşiddə var. 30-40 litri var, 30-40 litri var, 1000 manatdan başlayır. 30 litri 650 manatdan. Heç işlənməmiş samovar yoxdur. Var, beləsi var, nikkelli. 30 litri 600 manata sonun, 40 litri var. Anar Abbasov 1000 manata, 1100 manata. Ay, cibində zəkəvi yaxşı oldu. Haradır bura? Bura Sədrək Ticarət Mərkəzi, Şiniyyat Bazarı, 14-cü sıra, 20 nömrəli mağaza. Neçədir bura? Nə deyirsiniz? 5 litri 170, 7 litri 200 manat. Qabağındakılar neçə litridir? 5-7-dir. 5-7-dir, izah elədim. Gümüşü olanlar 5-7-dir. Oğlan əlini vuran, bunlar 7 litirdir. 200 manatdır. Bizim dükanda işlənməmiş var idi, satılıb. O da həmişə olmur. Yüzdə bir dənə, iki dənə olur, satılıb. Salam, samovar neçədir? Aleyküm salam. 5 litri, 177 litri, 200 manat. Bəli, 200 manat. 3 litrin qapaqları nazik. Onu sual verdiniz Əli Heydər. Sual verdiniz, biz də tam bilmirəm hansını deyirsiniz, hansı samovardır. 3 litr çeşidləri çoxdur. Ağır da var, nazik də var. 7 litri neçədir? Yaxşısı. 7 litri yaxşı deyəndə bax belə var, paykasız var. Belə var 250 manata. Paykasız bahadır. Sadələri belə var 200 manata. İçindən seçmək olar. İsa Məmmədov, aleyküm salam. Salam. 3 litri samovar 70 manatdan başlayır. Sarı samovar neçədir? Nadirli Eldar. Sarı samovar hansını deyirsiniz? Bax, burada bir dənə zəhmət olmasa göstərin bizi deyə. Bura Sədrək Ticarət Mərkəzi, Şiniyyat Bazarı, 14-cü sıra, 20 nömrəli mağaza. Sarı samovarı çeşidli var. Hə, 5 litr var ki, məsələn, bax yuxarıda. 5 litri, 180 manat, yanındakı 200 manat. Yerdəki. Yerdəki samovar, sarı samovar yoxdur axı. Sarı samovar soruşdunuz. Burada var, bu qədimidir, 450 manatdır. Bax, bu var. Bu hansıdır ki? Hə, bu 350 manatlıqdır. Hə, bu sarı samovar deyirsən, bu sarı samovar o 40 litrdir, qədimidir, o 1500 manatdır. Dəmkeş də üstündədir. Mən bir-bir tuturam burada, siz deyin, yəni yerdəki, burada sarı görsənə bilər. Burada dəmkeş üstündə yoxdur. Leyla Sayeva, inşallah, inşallah. Canlımızı arada bəyənin, canlımız da artsın, kimisə qarşısına çıxsın, bax belə bir samovarlar əldə etsin. Sarı samovarı burada çoxdur, yəni bilmədim də hansını dedim. Ağlar 5 litr, 177 litr, 200 manat. Ağlar 5 litr, 177 litr, 200 manat. 3 ayaq da var. Bax, belə bir 3 ayağımız var. Bu 400 manatdır. Yeni gələn padnoslarımız var. Antik var, sarı, mis padnoslarımız var. Əli Heydər, mən sizin sualınıza cavab verdim. Qapaqlar cürbəcür olur. Siz 3 litrin qapağını soruşursunuz. Mən sualınıza cavab verdim. Qalın da olur, nazik də olur. Mən bilmirəm, samovarı izah edirəm. Hansı samovarda o deyim ki, qapaq nazik olur, yoxsa yox. Mən onu tam bilmirəm axı. Mən onu necə, nə, deyim yaxşı qalın olur. Hə. Sonra hansısa qapaq nazik olur. Onda necə olacaq? O da var axı. Mən tam bilmirəm siz nəyə sual verirsiniz. 7 litr neçədir? Dəmkeş də üstündə olsun. 7 litr samovar 200 manatdan başlayır. Dəmkeş əlbəttə ki, üstündə olur. Dəmkeşli samovar satılmır. Dəmkeş olmasa pula çıxılmalıdır. Allah malınıza, mülkünüzə bərəkət versin. Arzu Rəhimov. Çox, çox sağ olun, təşəkkür edirəm. Allah razı olsun. Amin inşallah. Salam qardaş, samovar necə təmizləyim hər dəfə? Aleyküm salam. Samovarlar Kremlə parlovka olunur. Möhkəm əgər rəngi tütləşibsə, onu ustalara müraciət edin, motora vermək lazımdır. Başqa cür mümkün deyil. 3 litr samovarın qapağı nazik gəlib. Baxın, İran samovarları belə olanların qapaqları nazik olur. Bax, burada ağır da var, onlar biraz o birisindən də fərqlidir. Qapaq 3 litrin qapağı, bax bu 3-4 litrdir. Bunlar litrinə görə də çox da bu qalın vurmaq. Bax bu ortadır, ortadır. Ha, bundan getdikcə, böyüdükcə litrlər qalın olur. Litrinə görədir. Salam qardaş, 7 litr neçədir? Aleyküm salam, 7 litri 200 manatdır. Əsas samovarın özü qalın olsun. Yəni qapaq elə də önəmli deyil. Qapaq yəni bax belə sarı samovar, belə biraz qızarıbsa onu parlovka elətdirin. Kremlə parlovka eləmək olar, o problem deyil. Profildəki nömrə WhatsApp-ı işləşdi. Bəli, işləkdir, amma bu dəqiqə canlıdayım da. Siz salam yazın, ətraflı sualı da verin, mən canlıdan sonra cavab verəcəm. Ya da ki 055 907 18 98-ə yazın, ətraflı məlumat verək. Yəni orada dəmkişlərin hər birini bunun içinə atarsan da bir-bir. Ya üstünə içinə. Bildim. Bunlar da alın, bunlar bir-bir. Yəni dəmkişlər bir-bir. Qoy bir baxalım, yoxlayar da. O qalsın yaxşı, gəl mən canlıdan sonra. Krem bizdə var da, krem, İran kremidir. Orada bilmirəm, görsən, burada keçə bilmirəm. Böyle yaxınlaşdırım. Bax, bu kremdir. Başqa yerdə də ala bilərsiniz, deyil mi? Tapa bilirsiniz. Xeyr, bizdə ancaq satışdır. Alış yoxdur. Bəzi səhifələrdə canlı açanda alınır, biz almırıq. 16 litrlik də var. Bəh, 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 bəh. Bunları bəyənin də. Bunu niyə bəyənmirsiniz bilmirəm. Canlını bəyənin ki, mis qazanlarımız var. Avtofələnlər cürbəcür, dəstəmaz üçün. Stakan, nəlbəki armacı stakan nəlbəkilər. Yemək yemişim, yavaş. Mis samovarı var, 16 möhürlü. İstəyən olsa satarım. Allah müştəri yetirsin. Həsən Mamedov. Yəni bizdə də peçatlı belə samovarlar var. Yenə də Allah müştəri yetirsin. Mənim səhifəmdə vardı, 28 peçatlı var, satdım. Samovar alınır. Bu dəmkiş gətir baxay da, görək nə, necədir. Olmanın üstünə qoy. Paketləri, paketdən götürürlər. Nerede olacaq? Ənvər 043. Çaydanlar çeşidləri çoxdur da. Siz bir dənə zəhmət olun, WhatsApp-a yazın. Götür, gətir, yox ya. Çaydanlar dəsti 50 manata, 55 manata, sonra təklər 40-45-ə. Ünvan Sədrəş Ticarət Mərkəzi, Şirniyyat Bazarı, 14-cü sıra 20 nömrəli mağaza. Özümüz alın getdi. Ünvan Sədrəş Ticarət Mərkəzi, Şirniyyat Bazarı, 14-cü sıra 20 nömrəli mağaza. Bir dənə 5 vitrinə qoyacaqsan, Rəhim. Samovar dəsti çaydan. Samovar bilmədim. Nömrəmiz vardı. O nömrəyə yazın. Ənvər 043. Bilmədim hansını deyirsiniz. Samovar dəsti çaydan. İnan ki bilmədim. Lampalar neçədir? Çıraq, divardan asırqanlı olanı var. 25 manata. Bax bu 25 manat. Rahat işlət, qəşəngdir. Su qiyməti, ucuz. Salam aleykum, aleykum salam. Səbir bir. Getdi rəyim. Yəni 5-i saxlarsan. 2 dənəsi belə səhnə getdi, ona baxarsan. Problemdir, qoyur, bir şey yoluna qoyarım. İnşallah, Ənvər 043, əlaqə saxlayarım. O armudun da yerini dəyişərsən də. Qalıb, amma sabah elə dəyişərsən də. Bildin də əzi bu tərəfə qoysan. Sabah dəyişərsən. Dəyişərəm. Allah xeyir versin. İnşallah Allah razı olsun, var olasınız. Baxın, burada hər bir çeşidlər var. Qarda bəlkə bir ticarət edər. Qarda bəlkə bir ticarət edər. Tam başa düşmədim. Qarda. Tam başa düşmədim. İnşallah ətraflı bir məlumat versin. Canlımızı bəyənin arada takip atın. Məcbəyi neçədir? Məcbəylər bizdə çeşidli var. Məcbəyi səhifəmizdə var. Ətraflı o videonu izləyiciniz zəhmət olmasa orada ətraflı qiymətlər deyilib hər formada, hər çeşiddə səhifəmizdə var. Məcid Ağazadə. Orada səhifəmizdə ətraflı məlumat verilir. Çünki indi göstərsəm də tam bilmiyorum heç. Məcbəylər 40 manata da var, 60 manata da var. Burası Sədrəş Ticarət Mərkəzidir, Şiniyyət Bazarı. 14-cü sıra 20 nömrəli mağaza. Aleyküm salam. Samovarlar. Samovarlar 5 litr 177 litr 200 manat. Mən sənə tüçək demişdim, yadında da. Sabir bir. Vallahi yadımdan çıxıb. Yadıma salın inşallah ki məlumat verək də. Vadeley 75 1,2 kat tıkladım. Halalınız olsun. Allah sizdən də razı olsun. Var olasınız. Çox sağ olun. Sabir bir. O yadıma salın da. İnan ki yadımdan çıxıb. Mən sənə tüçək demişdim. Hansı tüçək demişdiniz? Tam yadımda deyil. Yerdəki samovar har istehsalı? Rus istehsalı. Hansı qardaş? Ortadakı olan 9 litrdir. 450 manat. Qabaqdakı isə setka qub 600 manatdır. O da 9 litr. Burası Sədrəş Ticarət Mərkəzi, Şiniyyət Bazarı, 14-cü sıra, 20 nömrəli mağaza və bu samovarlar da Rusun köhnə samovarları işlər vəziyyətdədir. Canımızı qaldıraq. Səhifəmə baxırsan deyir. Qoy baxım. Canlıdan sonra baxaram. Baxdım, Elşən Usta yazılıb. Tam tutanmadım söhbəti inan ki. 5-7. Bunlar 5-7-dir. Mən yenə də baxım, tutanmadım axı söhbəti. İnşallah. Baxaram. Salam, ən ucuzu hansıdır, neçədir? 5 litr, aleyküm salam, 5 litr samovar 170 manatdan başlayır. Ən ucuzu. Ya, bax, ondan da ucuzları var. Prosta, yəni litrinə görə də. Mis tavalarımız da var. Canınızı qaldırağın, paylaşım eləyin. Pəkəndazımız da var. Burası Sədrəş Ticarət Mərkəzi, Şiniyyət Bazarı, 14-cü sıra 20 nömrəli mağaza. 10 litrlik, 10 litrlik, 9 litrlik var, bir də 14 var, 16 var. 9 litri bax budur. Bu, bir də bu. Məsləhətli samovarlar çoxdur. Ətraflı istəyirsinizsə nömrəmizə yazın, nömrəmizə cavab verək. Qazanlar, mis qazan da var, köhnə düral da var. Armudu samovarı 600 manat, o bir 9 litrlər. O birisi isə 450 manat tula qulaq. Tula qulağın medalı yoxdur. Sinib də, daha doğrusu. Köhnə samovardır. Canlımızı qaldırağın, paylaşım eləyin, bəyənin. Sən var, ona bilirsən. 5 litri 170 manatdan başlayır. 7 litri də 200 manatdan. Belə bir balaca dekor samovarlarımız da var. Dekor. Altındakı padnos da satılır. 20 manata. Bax, belə tolaqula samovarımız var. 7 litridir, qəşəng vəziyyətdədir. 7 litr Çin deyil. Çindən samovar gəlmir içəri şəhər. Çindən samovar gəlmir. İran samovarları var, Özbək samovarları var, Rusun var. Yəni Çindən samovar gəlmir axı. Ufa samovarları da var təzə. Yəni kim bilirsə Çindən birinci işte. Çindən samovar gəlmir. Kömür samovar gəlmir. Çindən elektrik samovarları gəlir. Ha. Bax belə bir samovar var. Armud samovar neçədir? Armud samovar beləsi var 250 manat. Armud samovar burada var, belə sadə var. Nə tərsən? 200 manat. Canlımızı bəyənəlim, takip atayım. 10K'ya çatdırsın, yəli olar. Aleyküm salam. Armudu bu təzə samovar 350 manat. 8 litrdir, turbosuzdur, hər şey üstündə. Belə bəzəkli turbosu var. Bəzəkli deyəndə əyrisindən olan turboda. Buna belə gəlir. Ünvan Sədərək Ticarət Mərkəzi, Şirniyyat Bazarı, 14-cü sıra 20 nömrəli mağaza. Sədərək Ticarət Mərkəzi, Şirniyyat Bazarı, 14-cü sıra 20 nömrəli mağaza. Ətraflı kim samovarların şəkillərini istəyirsə, bizim nömrəmizdə, profildə nömrəmiz var. Ona yazsın, zəhmət olmasa. 7 litri belə samovar var, qədimi 350 manat, üzü super vəziyyətdə. Sonra 7 litr, yarıma yaxın qədimi belə samovar var, 450 manat. Təzədir yoxsa ikinci əldir. Təzə də var, ikinci əl də var, hər çeşiddə var. Hər çeşiddə var. Mən canlıdan çıxmalıyam. Kim nə ətraflı sual varsa nömrəmizə yazsın. Yüngül var, işim var. Təşəkkür edirəm bəyənənlərə. Çox sağ olun. Allah razı olsun. Var olasınız. Altındaki ondan da. Demek 200 liradan alacağım. 7 litr 200 manatdan başlayır. 7 litr 200 manatdan başlayır. Sadə elə 75 çox sağ olun. Sən də bəyənirsiniz. Çox sağ olun.